Ve bu günleri bizim Quba şehir sakini şehidimiz Abbas Beşir Nizamoğlu'nun cennetteki ilk doğum günüdür ve ailesi, yakınları, Beşir'in dostları belə deyək ve bütün yakın insanlar artık bir evine gelerek ve valideynlerine başsağlığı verip səbir dilirlər. Biz de Qafqaz Media İctimai Birliği olarak geldik sizlere. Nizami Bey, sizə, Elnura xanım, sizə, nəniyə səbir diliyi və təbii ki, sizi bugün də tək qoymayaq. Çünki evladınızın bu günləri həyatda olsa 23. yaş gününü qeyd edəcəkdir. Bax, Elnura xanım, öncə sizdən soruşmaq istəyirəm. Maraqlıdır mənə. Keçən ilin bu günü necə qeyd eləmişsiniz siz? Bu haqda bir zəhmət olmasa mənə məlumat verin. Keçən ilin bu günündə 5'in 22 yaş oldu. Ama üçümüz qeyd elədik. Üçümüz ata, ana, Beşir qeyd elədik. Bilməzdik ki, bu ili belə təmtəralı surətdə qeyd eləyəcəyik. Və sevdiyi nimətləri neydi? Bak, bilirəm ki, siz özel olarak ona böyük hazırlıq görmüşsünüz ki, və hazırlığını yapmışsınız ki, keçən il ki, siz onun özünə bir masa bir hazırlamışsınız. Bu haqda mənim məlumatım var, ama istəyirəm ki, bizi izləyənlər və sizdə bir xatirə olarak qalsın. Buyurun. Şirin çok sevdiği yemek şüt plov idi. Bir de en çok sevdiği torta çiyeleğli torta idi. Geçen yıl pişirdim hem şüt plovun hem de çiyeleğli torta. Özü kesti. Ahırıncı yani ki torta. Allah sabır versin. Ve özünüze de Beşir'den bir hediye eləmişsiniz ve yakından zahmet olmasa. Onun şeklini ana öz sinəsində daşıyaraq və evladını hər zaman könlündə əziz tutaraq və bu günləri böyük hörmətlə anır. Mən sizə səbr diləyirəm hər zaman olaraq. Biz ki, sizin ailəyə hər zaman gəlirik, gedirik və təbii ki, böyük hörmətlə anırıq və bu gün isə nənədən anmaq istəyirəm ki, nənə öz evladını, evladının evladı, nəvəsini hər il onun ad günüsünü necə qeyd edildi? Bax, bu haqda zəhmət olmasa bizə məlumat verərdi siz. Buyurun. Beşirin hər ad günü mənim üçün əzizdir. Düzdür, yanında yaşamasam da hər il qeyd edilirdik onunla bir yerdə. Deyib ki, nənə mənə bu hədiyəni al, məsəl üçün. Biz maraqlı bir... Olubmu? Mən indi Beşiri tamam başqa cürə siz tanıtmışsınız bizə və biraz ciddiyyəti var idi. Biraz tamam başqa bir evlad idi. Amma nənə, mənə misal filan şey, bir ürəyindən olub, olub belə bir şey məsəl üçün. Bu haqda biraz zəhmət olmasa. Olurdu. Həmişə o ürəyindən əslində istədiyini hər şey var. Hər vaxt mənə deyirdi. Mənə çox açıq idi. Bunu zəhmət olmasa bizə deyir. Heç atasına, anasına demədiyini mənə deyirdi. Nənə filan şey alarsan, mənə filan şey məsələn istəyirdi. Ən çox istədiyi, axırıncı dəfə düzdür, hədiyə istəmədi məndən, bir dənə şey istədi ki, nənə çağırdı mənə otağa, nənə, mən səndən bir xahiş edim, sən mənə Naxçıvanskiyə düzəltdə, dedi. Biz şey olmaq istəyirəm də, hərbiçi olmaq istəyirəm. Dedim, oğlum, valla düzələr düzəlməyini, ancaq özüm bilsən ki, ona mütləq yaxşı sabatdı, uşaqları seçirlər, belə filan. Biraz təskinlik verdim ona. Keçənliki adı gündəki necə lazımdır qeyd elədik, meşədə oyla bərabər şəkil çəkdirdik. Ən xoş xatirəm oyla orada qaldı. Və bilirəm sizin qəlbinizdə əbədin onun xatirəsi və hər zamandakı əbədi olaraq qalacaq və... Onun söz yox, o heç bir dəqiqə mənim yadımdan çıxır. Saniyə yadımdan çıxır. Allah səbir versin sizə. Çətindir bilirəm, amma bu günləri mən də istərdim ki, siz də bilirəm, istəsək bu günləri onun şəhidlik zirvəsində ən yüksək zirvələrin birindədir və oradan təbii ki onun da ruhu şad olsun deyə siz günlərə bax ona süfrə qurmuşsunuz, süfrə açmışsınız və təbii ki evinizə bütün ətraf yaxınlarınız hamısı yığışıb bir daha səbir diləyirəm sizdə və möhkəm olun və bu yaxınlarda da artıq il dönümlərdir bizim şəhidlərimizin daha da möhkəm olun ki biz onların da ruhu şad olsun sizə baxaraq. Başa düşürük, hər şeyi izləyirik, ancaq bu baxımında necə olmasa da biraz dözmək çətindir. Çətin də olsa dözürük, şərəfli, biz üçün şərəfdir. Yəni ki, onun o cür baş ucalıb hər şey. Mən hiss eləyirəm Beşir. Mən hiss eləyirəm Beşir buradadır. Ona görə mən bugün ağlamamışam. Mən bugün... Çox möhkəmsiz günlər. Mən də sizə baxıram və həqiqətən sevindirəm ki, bax, siz niyə sevindirəm Elnura xanım? Çünki sevindirəm, siz bir möhkəm
gururlu bir ana olarak hakikaten çok səbir toplamsız ve daha da səbirlisiz. Bak, belə də qalın. Mən onunla hakikaten gurur duyurum. O benim fəxrimdir. Başımın tacıdır. Hakikaten elədir. O benim başıma elə bir tac koyu, gurur tacı. Mən o tacı başıma əyib, aşağı salıb, o tacı yeri ata bilmərəm. Allah səbir versin. Bax, o gurur tacını mən həmişə başımda saxlayacağım. Dik tutacağım başımı ki, o tac başımdan düşməsin. Siz anadan bu sözləri bizə duymaq çox sevindiricidir. Mən istəyirəm ki, Nizami bəy danışsın evladı haqqında və düzdür, çox maraqlı söhbətlər Nizami bəy də var. Hər zaman ata olaraq evladı ilə söhbətləri və düzdür, ən yaxın sirdaşı nənə olub. Amma ki, atanın, ata tam başqa. Atanın pərdəli olub, amma keçən ilki, keçən ilə hədiyə eləmişdiniz, mənim çox maraqlıdır, yoxsa hədiyə almamışdınız keçən ilə? Yox. Keçən ilə almışdı, özünə sarıçka şahı almışdı. Yox, Nizami bəyir, siz almışdınız. Hə, mən almışdım, nələ. Mən almışdım. Bir yaxşı sarıçka almışdım mən. Sonra bir şalvar almışdım. Bir qara sarıçka, bir ağ sarıçka, bir şalvar. Ən çox da geydiği qara rəngi idi. Qaranı çox sevdim. Bütün şəkillərində var. Hamısı qara, amma hərbi geyim daha çox yaraşırdı. Mən həqiqətən yaraşırdı və bilmirəm, bəlkə özü uşaqlıq vaxtı görüb özündə hiss edirdi bunları hamısını. Amma hərbi geyim Bəşirə tamam daha çox yaraşır. Sən Bəşirəsini ürəkdən sevirəm. Bu uşaq elə bir ki, 3-4 yaşamdan hərbiçi olmaq istəyirdi. Bayanlı paltarda gəzirdi. 4 yaşamdan hərbiçi olmaq istəyirdi. 5-ci sinifdə oxuyurdu, 5-də. Bir gün elə onda bu aşağı küçədə Qarabağ küçəsində. Elə belə oturmuşdu belə stolda yüzdə. Dedim, Bəşir, nə olacaqsan dedim, illər keçirir, 5-ci sinifdə oxuyur, böyürsə yavaş. Özbə bir sənət, nə seçəcəksən özbə, nə olacaqsan? İndi hər bir ata da istəyir ki, oğlu yaxşı yer tutsun həyatda. Mənim iki övladım olub. Bir qız, bir qız, bir oğlan. Ancaq mən bir ata kimi həddən çox ziyada bağlı olmuşam onlara. Həddən çox. Mən bunu bir neçə yerlərdə demişəm. İndi bəzən məni yaxşı başa düşəndə olub. Ancaq bəzən bəlkə məndən inciyəndə olub. Mən bir neçə yerdə bu ifadəni işlətmişəm. Mən bir ata kimi çox bağlı insanım. Sizi mən hər görürəm, hər bir şəhidin doğum günündə, anın günlərində iştirak edirsiniz və özünüz də ki, orada nəinki Bəşirə olan ata sevgisini göstərir, həm də ki, o atalara da olan qayğınızı göstərirsiniz ki, və daha da möhkəm olsunlar deyir. Mən bax, həqiqətən siz ailələr necə ki, birləşmişsiniz, hamınız birgə gedib gəlirsiniz. Həqiqətən, yəni, o qədər sevindirsiniz, çox vaxt olmuş, amma mən görürəm. Və inanın ki, Elnura xanım belə o məclislərdə yalnız Bəşiri düşünmür, o bütün şəhid analarını düşünür və bütün şəhidləri düşünür. Mən sizə minnətdaram, bax, ona görə ki, bu günləri biz Bəşiri burada Nizami bəy anırıq və biz Bəşiri böyük hörməti yad edirik burada və çünki Bəşir həyata bağlı, həyatı sevən, özünü sevən, peşəsini sevən, hətta bilə, işinə bilə, hərbiçi işinə bilə sevərək ora bağlandığını bilə sevən bir bizim gəncimiz. O paltarın o qədər hörmət edirdi, o qədər hörmət edirdi. Çarası olsa da olmazdı, o hərbiçi. Dedim, ha, ata, dedim, sən bu işə, mən mundir dedim onu geyimdən, mundir, loru dedim. Dedim, sən bu mundirə görə gedmişsən, bala, yoxsa maddiyyata gedmişsən, maaşa. Belə baxır üzmə mənə bəriyibə. Baxırdı belə, gec cavab bəriyibə. Baxırdı belə demiş, birinci deyirdi mundirə, formaya. Sonra maddiyyat. O onun sevdiyi peşə olduğuna görə və bünləri artıq bizim... Danışdıqca qutarmaz, bu uşaq çox qeyradı uşaq. Bax, bugünkü bir hissinizi mənə deyim, bugün keçirdiyiniz hissi az olsa. Bugünkü ürəyinizdə bilirəm, səhər durduğun zaman içinizdə o göz yaşınız axıb da, amma gözdə bildirməmsiniz, mən bunu hiss edirəm sizdə, amma... Axdı, bugün, dünən. Bilirsən necədir, nə qədədə... İnsan iradəli olsa, mən iradəli insanam, səbirli insanam. Ancaq evlad içkisinin qabağında bəzən
İrade de acizdir, tab getirmir. Səbir de tab getirebilmir bəzən. Ancak ben ani görürsem bir 5 dağı, 3 dağı, 10 dağı. Sonra ancak özümü biraz toparlayabilirim de, tez toparlayabilirim. Hele bir ki, gedib, hele bir o aleme, hele bir ki o aleme gedib yaşayıp kaydıram tezden. Tezden kaydıram, gelirim özüm. Allah size səbir versin. Ancak ki bugünkü hislerim, bugünkü hislerim ne dediğinde o ona söz yok ki ben gözümü yumana kimi o Bəşir mənəndir. O benim hislerimde olur, olacak hemşe, hemşe. Gözümü yumana kimi, çelen bağlana kimi o mənim. Allah səbir versin. Ancak ben yine mənim için ne kadar ağır da olsa, yangın da olsa, ben Allah'a şükürlüyüm. Ben şükürlü insanım, imanlı insanım. İmansız insanlardan da acılım gelir çok. Səbr eləyirəm, eləyəcəm, Allah'a az olmayacağım. Evladımın xətrinə, ona verilen şahadətə, ona verilen zirviyə, məqama. Ona o məqamı zirvəni Allah Teala tərəfindən verdi. Mən necə Allah'a az ola bilərəm? Allah size səbir versin, bütün aile yüzlerinizden. Elbette ki, ben bugün Bəşirle fəxr edirim. Onu bize Allah hediye edilmiş. Fəxr edici bir evladım. Həqiqi, mən bunu çekiliş xatirine demirəm. Mən çekilişdəyim diye demirəm. Mən, siz her zaman böyle demişsiniz ve deyirsiniz. Çünkü her zaman sizinle bir söhbətləyəndə sizin o kəlmələriniz mənim de yaklaşma hakkı olunur ki, Nizami Bey qururcasına öz evladından danışır ve bütün atlara da ki bu haqda məlumatını verir ve onlar da daha da qururlaşırlar ve inanın ki, belki de sizden bazı atlar var ki, örnek alır ki, siz belə atasız ki, içinizde səbir dolu ve gözyaşı içinizdədir, üzdə deyil. Bu heç, atalar benim ağlaya bilmir, ataların da ürəyi var. Ata demir diyor ki, atanın da ürəyi var. Ata da ağlayır, ata da dağlanır, ata da evladını istəyir görmək. Mən onu bilirsən, mən bunu bir iki yerdə demişəm, yenə deyirəm, mən çaram olsaydı onu bəliyib qucağımda gezdirərdim. Sizin ki ona əsər küləklər deyməsin, o öskürməsin, o qrip olmasın. Ha, mən belə ata olmuşum buna qarşı. Və bugün biz Qafqaz Media İctimai Birliği olaraq atanın sözlərini yaddaşımıza həkk elədi ki, mən evladımı hətta indi bile yanında olsa, mən onu o qədər əzizləyib qorumuşam ki, və daha da əzizləyib qoruyaram. Çox qorudum. Allah sizə səbir versin. Yenə də qoruyuram. Qəlbinizi onu çox qoruyursunuz və o sizin qəlbinizdə. Harada bir körpə bir qəlbi, əvvəlki kimi körpə evladınızı qoruyursunuz. Allah sizə səbir versin.